Ermənistanın Xarici İşlər Nazirliyi tərəfindən bir bəyanat da var idi. Onlar Zəngəzur dəhlizinin açılması, yəni onlar Azərbaycan və Azərbaycanın ərazisi olan Naxçıvan arasındakı kommunikasiyanın açılması ilə bağlı bir belə də etirazlarının olmadığını, amma əgər bu kommunikasiya xətti açılacaqsa, onun beynəlxalq şirkətin nəzarəti altında olmasını istədiklərini ifadə ediblər. Bu İran üçün qırmızı xəttdirmi? Təbii ki, qırmızı xəttdir. Biz bundan əvvəl də müxtəlif mövzularda İran və Ermənistan arasındakı münasibətlərdə istiliyin olması, bir-birlərinin mövqeyinə hörmət və yaxud da ki, dəstəyin ifadə olunmasını görürdük. Amma bütün bunların fövqündə dayanan əsas məsələ o idi ki, İran heç bir halda regiona xarici qüvvələrin gəlməsini istəmir. Yəni, müəyyən mənada bəli, Ermənistanın bu və digər şəkildəki çılğınlıqlarına göz yuma bilərdi bəlkə də və yaxud görməzlikdən gələ bilərdi. Amma artıq beynəlxalq təşkilatın, beynəlxalq şirkətin, yəni biz bunu Ermənistanın Xarici İşlər Nazirliyinin dili ilə desək, regiona dəvət olunması və bu kommunikasiya xəttinə nəzarət etməsi ilə bağlı söylədikləri isə artıq bəli, İran üçün qırmızı xətt kimi nəzərdən keçirilməlidir. Yəni, bundan əvvəl əslində bu kommunikasiya xəttinin onlar düşünürdülər ki, Rusiyanın nəzarəti altında fəaliyyət göstərəcəkdir və buna Ermənistan tərəfindən də bir təpki var idi. Əslində, yəni Ermənistan niyə görə bunu istəmir? Əgər biz baxsaq ki, müstəqilini qazandıqdan sonra Ermənistan, Sovetlər Birliyi dağıldıqdan sonra onun təhlükəsizliyinə tam şəkildə Rusiya Federasiyası, onun silahlı qüvvələri məsuliyyət daşıyıblar. Yəni, biz bunu bir mənalı şəkildə söyləməliyik. Niyə görə 30 ildən sonra onlar qərara gəliblər ki, artıq Rusiyanın silahlı qüvvələri onlara lazım deyil? Təbii ki, bunun cavabı da açıqdır. Bugün Ermənistanın qərb yönümlü siyasət aparması və özünün militarizasiyasını məhz qərbin dirijor çubuğu ilə həyata keçirmək istəyir və müəyyən mənada da addımlar atılmışdır. Bu məsələdə artıq yəni Ermənistan fəallaşıbdır və o necə olursa olsun bu dövləti qərb tərəfindən plazdarmaya çevrilməsinə çox loyal yanaşmağa başlayıbdır və əlbəttə ki, maraqları da var. Bundan əvvəl həm Avropa Birliyi tərəfindən, eyni zamanda Avropa Birliyinin bir sıra dövlətləri tərəfindən, Avropa Birliyinə dost olan bir sıra digər dövlət tərəfindən də Ermənistana hərbi yardımlar edilmişdi. Yəni, biz əgər Fransanın Ermənistana silahlar göndərilməsini qeyd ediriksə, o zaman Hindistan tərəfindən də Ermənistana silahların göndərilməsi faktı da ortadaydı. Eyni zamanda biz əgər Avropa Birliyinin sülh fondu tərəfindən Ermənistana silah yardımlarından danışırıqsa, amma Birləşmiş Ştatların xüsusi komandanlığının da Ermənistanla birlikdə hərbi təlimlərin keçirilməsi ilə bağlı danışıqlar, yəni üzvlər yüksək səviyyəli danışıqlar adlandırırlar bu prosesi. Yəni bu danışıqlar da gedirdi. Gördüyünüz kimi, yəni bu məsələdə Ermənistanla dostluğunu pozmaq istəməyən İran artıq susqun qala bilmir və Rusiya ilə məsləhətləşmələr aparmağı artıq lazım bilir.